müxtəsər vurma düsturları, onların açılışları və onların tətbiqlərinin izahını verirəm. Baxaq, ilk öyrənəcəyimiz müxtəsər vurma düsturu. Təbii ki, biz bilirik ki, müxtəsər vurma düsturları eynilikdir. Yəni, dəyişənin istənilən qiymətində doğru olan bir bərabərlikdir. Müxtəsər vurma düsturlarının birincisi, iki ifadənin cəminin kvadratıdır. İki ifadənin cəminin kvadratı, yəni başqa adla cəmin kvadratı deyə bilərik. İlk düsturumuz cəmin kvadratıdır. Cəmin kvadratı düsturu A üstə gəl B'nin kvadratı. Bərabərdir. Birincinin kvadratı A'nın kvadratı üstə gəl. Birinci ilə ikinci vurğun toplananın hasili vurulsun 2 üstə gəl B'nin kvadratı. Yəni, gəlin bir misala tətbiq edək bunu. X üstə gəl 5'in kvadratı. Hər hansı 2 toplananın cəmidir. A üstə gəl B'nin kvadratı bərabərdir. Birincinin kvadratı plus 2 vurulsun. Birinci X'ı və ikinci 5'in hasili üstə gəl 5'in kvadratı. Sadələşdirsəm nəyə bərabər olar? X'ın kvadratı 2 5'in 12 üstə gəl 25. Bax, bu oldu cəmin kvadratı. Deməli, bir də başqa bir sual üzərində tətbiq edək. Məsələn, 2A plus 3B üstü 2'nin cəminin kvadratı. Birinci nə gəlir? 2A. Kvadratı edəcək nə qədər? 4A kvadratı. İkinci, bunların hasilinin 2 misli. 4A kvadratı üstə gəl. Deməli, 2A'nı 3B kvadratına vurmalısınız. 2 vurulsun. 2A vurulsun 3B kvadratı. Hasillərinin 2 misli plus 3B üstü 2'nin kvadratı. 3B üstü 2'nin kvadratı da edəcək 9B üstü 4. Bu da bərabərdir. Yenə ortadakı ifadəni əgər sadələşdirsəm, 2, 2'nin 4, 4 üçün 12 AB kvadratı və plus 9B üstü 4. Baxın, bu oldu cəmin kvadratı düsturu. Keçək digər düsturlarımıza. İkinci düsturumuz fərqin kvadratıdır. Fərqin kvadratı düsturu isə A çıxılsın B'nin fərqinin kvadratıdır. İki ifadənin fərqinin kvadratı. Düstur əslində görünüş etibarilə eynidir. Sadəcə burada hasilin iki mislini tapdıqda mənfi olur işarə. O da bəllidir, çünki B'nin işarəsi mənfidir. Baxın, bir dənə nümunəsini yazaq. Məsələn, x minus 5'in fərqinin kvadratı. Birincinin kvadratını şifahi dəyişdirə bilərik bunu biz. Minus x-ı 5'ə vursam, eləyəcək 5x. Və 12 mislini tapsam, 12x. Üstə gəl, 5'in kvadratı isə 25. Davam edək, üçüncü düstur. Üçüncü düsturumuz kvadratlar fərqidir. İki ifadənin kvadratları fərqi. Gəlin baxaq. A kvadrat çıxılsın B kvadrat şəklində olan ifadələri siz sadələşdirmək üçün bu eynilikdən istifadə edirsiniz. A minus B vurulsun A üstə gəl B. Baxın, bu eyniliyin tətbiqlərinə baxaq. Məsələn, x kvadratı çıx 9 və yaxud x plus 5'in kvadratı çıxılsın 36. Gəlin baxaq. X üstü 2 x'ın kvadratıdır. 9 isə 3'in kvadratıdır. O səbəbdən bir dəfə x minus 3, bir dəfə də bunun plusunu yazıram. X üstə gəl 5'in kvadratı. X üstə gəl 5'in özünün nə kvadratıdır? 36 nəyin kvadratıdır? 6'nın. Bir dəfə minus 6, bir dəfə də yazırıq x plus 5 plus 6. Davam edək. X çıx 1. X üstə gəl 11 şəklində ifadəni sadələşdiririk. Baxaq növbəti düsturumuza. Növbəti düsturumuz isə kublar cəmidir. A kub, kublar, ifadənin kubları cəmi. A kub plus B kub düsturumuz isə bu şəkildə açılır. A üstə gəl B, A'nın kvadratı çıxılsın onların hasili, üstə gəl B'nin kvadratı. Baxın, kublar cəminə aid nümunə çəkmək istəsək, tutaq ki, A kubu plus 125. Məlum olduğu kimi 125 nəyin kubudur? 5'in. O səbəbdən
Yazıram necə? A üstəgəl 5 vurulsun ikinci mötərizə. Birincinin kvadratı minus birinci ilə ikincinin hasili üstəgəl 5-in kvadratı 25. Gəlin növbəti düstura baxaq. Növbəsi düstur kublar cəmidir. Kublar cəminin açılışı isə A kub çıx, kublar fərqi daha doğrusu. A kub çıx B kub adlanır kubların fərqi. Açılır A minus B birinci mötərizə açılışda. Birincinin kvadratı, üstəgəl birinci ilə ikincinin hasili, plus B'nin kvadratı. Yəni burada artıq natamam kvadratı iki misli yoxdur. Baxın, məsələn, desəm ki, Y'in kubu çıxılsın 343. Y'in kubu elə Y'in özünün kubudur, Y üstü 3. 343 isə 7'nin kubudur. Davam edirəm, birincinin kvadratı, plus, birinci ilə ikincinin hasili, üstəgəl 7'nin kvadratı nə qədər eləyir? 49. Bir başqa nümunə yazaq. Məsələn, A kubu plus minus 1. A üstü 3 nəyin kubudur? A'nın. Bəs 1 nəyin kubudur? 1'in. Nəyin kubudursa yazdıq iç mötərizənin içərisində. Daha devam edirəm. Birincinin kvadratı bu mötərizədəki. Bunların hasili 1 A'ya vuranda A plus 1'in kvadratı 1. Növbəti düsturumuz cəmin və fərqin kublarıdır. Yəni 7 əsas müxtəsər vurma düsturumuz var. Geri qısa köməkçi düsturlardır. Deməli, cəmin kubu adı belə adlanır. 2 ifadənin daha doğrusu 2 ifadənin bəli cəminin kubu. Elə qısa yazaq istəyirsiniz. Adı cəmin kubu yazaq. Birincinin kubu plus. Bir də yadda saxlayın B-nin kubu olur. Orta qismdə isə necə yazacağım? Birincinin kvadratı vurulsun B, vurulsun 3. 3 vurulsun. Bu səfər birinci qalır. İkinci ifadənin kvadratı vur A, vur 3. Bir dənə ifadəyə baxaq, bunun üzərində tətbiqə baxaq. A məsələn üstəgəl 3-ün kubu. A üstəgəl 3-ün kubunu necə yazıram? Baxın, birincinin kubunu yazıram. Plus 3 vurulsun. Birincinin kvadratı vur ikinci. Üstəgəl 3 vurulsun. Bu səfər birinci olduğu kimi qalır ikincinin kvadratı. Plus 3-ün kubu. Bu da eləyəcək A'nın kubu üstəgəl. Bunu ifadəni vursam 9A kvadratı. Bu ifadəni vursam 27A. Plus çünki bu 27. Və nəhayət sonuncu fərqin kubu düsturuna baxaq. Fərqin kubu düsturu isə fərqin kubu. A minus B'nin kubudur. Əslində düsturlar bir-birinə bənzəyir. Sadəcə 2 ifadə artıq minus olacaq. Çünki burada B mənfidir. 3 A kvadratı vur B. Üstəgəl 3 vurulsun A vur B'nin kvadratı. Minus B'nin kubu. Bir tətbiqdə buna yazaq. Məsələn, 2 qız minus 3'ün kubu. Birincinin kubu 7-8x kubu. Minus. Birincini kvadrata yüksəldirəm. 4x kvadratı. Vururam 3'ə. 12x kvadratı. 12'ni də vursam düsturun 3'ünə. 36x kvadratı. Plus. 3'ün kvadratı 9. 9'u vururam 2x'a. Onu da vururam 3'ə. 18, 54x eləyəcək. Minus 3'ün kubu 27. Gəlin bir neçə də köməkçi müxtəsər vurma düsturu ilə sizi tanış edeyim. Deməli, birinci kvadratlar cəmi düsturunu demək istəyirəm. Kvadratlar cəmi. Baxın, kvadratlar cəmi düsturu necə yazılır? A kvadrat üstəgəl B kvadrat. Bunun açılışı A üstəgəl B'nin kvadratı minus 2 AB şəklində. Bir də yazıla bilər. A kvadrat üstəgəl B kvadratı fərqlə. A minus B'nin kvadratı üstə gəlinsin 2AB ile. Bunların tətbiq etsək, məsələn, belə bir nümunə çəkə bilərik ki, baxın, düsturları silirəm. Tutaq ki, A kvadratı üstə gəlinsin B kvadratının cavabı 200'dür. Və sizə A vur B'nin cavabını verib,
Avrupa eski hansı ki 40'dır. Sizden A plus B'ni istəyir. Baxın, bu halda bir kvadratlar cəmin düstur köməkli eləyə bilərik. Kvadratlar cəminin yerinə, yəni baxın bu ifadənin hansı ki yerinə, mən düsturun açılışını yazıram biraz öncə yazdığımı. Yazıram A üstə gəl B'nin kvadratı çıxılsın 2AB bərabərdir 200-ə. İndi baxıram mənimdə nə var bu misalın şərtində? Bu A vur B var. A vur B'nin yerinə 40 yazıram. A üstə gəl B'nin kvadratı çıxılsın 2 vur 40, yəni 80, bərabərdir 200-ə. Bu da eləyəcək A üstə gəl B'nin kvadratı bərabərdir 280. Deməli, A üstə gəl B'miz 280-dən də kök alsam, kök altında 280. Baxın, belə bir tətbiq. Bu da müxtəsər vurma düsturlarının izahı. İzlədiyiniz üçün təşəkkürlər.